Daha öncə də narkotik vasitə istifadəçisi olduğuna görə məhkumluq həyatı yaşayan İmişli rayon sakini növbəti dəfə də eyni əmələ görə polis əməkdaşları tərəfindən saxlanılıb. İmişli rayon sakini Hüseynli İbiş Adiloğlu hələ 2017-ci ildə məhkum olduğu vaxtda dustaqxanada olan İran vətəndaşı ilə dost olub. O cəzasını çəkib çıxdıqdan sonra həmin İranlı dostu ilə bir neçə dəfə telefonla danışıb. Sonuncu dəfə İranlı dostu İbiş Hüseynliyə zəng edib və rayonun Rəsullu kəndi ərazisində yerləşən qəbristanlıqda bağlama olduğunu söyləyib. İbiş isə həmin bağlamanın narkotik vəsitə olduğunu bilərək və oradan özünə pay düşəcəyi üçün bağlamanı götürmək qərarına gəlib. İbiş bağlamanı götürüb qəbristanlıqdan çıxarkən polis əməkdaşları tərəfindən saxlanılıb. İbiş Hüseynli əməllərini etiraf edərək peşman olduğunu söyləyib. Bağlamaya baxış keçirilən zaman narkotik tərkibli maddələr, xalis çəkisi 760 qram olan heroin, 980 qram olan metafetamin və 1585 qram qurudulmuş marixuana aşkar edilib. Faktla bağlı saxlanılan şəxs barəsində cinayət işi açılıb, istintaq davam etdirilir. Hüseynli İbiş Adiloğlu tutularaq rayon polis şöbəsinə gətirilmiş və onun üzərində keçirilən axtarış zamanı onun əlində gəzdirdiyi selofan torbadan 760 qram çəkidə narkotik vasitə olan heroin, 980 qram çəkidə narkotik vasitə metamfetamin və 1585 qram çəkidə narkotik vasitə qurudulmuş marixuana kütləsi aşkar olunaraq götürülmüş və külli miqdarda narkotik vasitələr saxladığı gəzdirdiyinə görə Hüseynli İbiş Adiloğlu rayon polis şöbəsinin istintaq bölməsində aparılan cinayət işi üzrə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə təqsirli bilinmiş və barəsində İmişli rayon məhkəməsinin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilmişdir. Bəli, tutduğum əməldən peşmanam, çünki mən onun dalınca getməli deyildim. Çünki onun istifadəsi olduğum üçün peşman olmuşam, bəli. Lalə Əliyeva, Aydın Yavərzadə, Dünya TV.